بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد، من محمد ابن عبد الوهاب إلى من يصل إليه من الإخوان. محمد ابن عبد الوهاب رحمه الله تان ona çatan qardaşlarına, yəni məktubun ona çatdığı, məktubun çatdığı qardaşlara, kimlərə? Əl-müminin bi ayətillah, Allahın ayələrinə iman gətirənlərə, əl-müsaddiqin li-rasulillah sallallahu əleyhi və səlləm, Allah Rəsulu sallallahu əleyhi və səlləmi təsdiq edənlərə, ət-təbi'in li-səudal əzəm, əzəmətli qaraltıya tabi olanlara, min əshabi rasulillah, Allah Rəsulun sahabələrinə tabi olanlara və təbi'inə ləhum bi ihsan, onlara gözəl yol ilə, ihsan ilə tabi olanlara və əhlil ilm və iman, ilm və iman əhlinə, əl-mütəməssikinə bid-dinil qayyim ində fəsadiz zəmən, fəsad zamanında, ifsad olmuş bir zamanda qayyim olan dinə möhkəm yapışanlara, əs-sabirinə alə qurbət vəl-imtihən, İmtihana və qəribliyə səbr edənlərə Əs-səlamu aleykum və rəhmətullahi və bərəkatuh. Əmmə əbəd, fə inna Allah subhanahu bə'əsə nəbiyyikum sallallahu və səlləm alə hinə fətərətə minən rəsul. Həqiqətən Allah Əzzə və Cəllə rəsulların ardının arasının kəsildiyi bir zamanda sizin nəbinizi, sizin peyğəmbərinizi sallallahu və səlləmi göndərdi. Və əhlil ərdi minəl məşriqi iləl məğribi qad xərəcu anil milləti İbrahim. Məğribdən məşriqət qədər bütün yer əhli İbrahimin dinindən çıxmışdır. Həmin vaxt məğribdən məşriqə qədər bütün yer əhli İbrahimin dinindən çıxmışdır. Və əqbəli alə şirki billəh və Allaha şirk qoşmağı qəbul etmişdilər. İllə bəqaya min əhlil kitab. Yalnız kitab əhlindən az bir qism istisna. Fələmmə dəə illallah, irtəə əhlil ərd min dəvətihi və ədəhə kulluhum, cühhəlihum və əhlil kitəb, ibbədihum və fəssəquhum. Nə zaman ki, onları, Allah Rəsul sallallahu aleyhi və səlləm onları Allaha çağırdı, onlar bu dəvətdən üşdülər. Bütün yer əhli bu dəvətdən üşdülər və o dəvətə hamısı birlikdə o dəvətə düşmənçilik etdi. Həm cahilləri, yəni Məkkə müşrikləri, həm kitab əhli, həm abidləri, həm fasiqləri bu dəvətə nə etdilər? Düşmənçilik etdilər. وَلَمْ يَتَّبِعَهُ عَلَى دِينِهِ إِلَّا أَبُو بَكِرَ السِّدِّيقِ وَبِلَالِ وَأَهْلِ بَيْتِهِ صَلَّى اللَّهِ وَسَلَّمْ خَدِيجَةُ وَأَوْلَادِهَا وَمَوْلَاهُ زَيْدِ ابْنِ حَارِسِ وَعَلِ رَضِيَ اللَّهُ عَنْهُ. Onun dininə, onun dəvətinə Əbu Bəkir əs-Siddiqdən, Bilaldan, onun əhli beytindən Xadicədən, onun övladlarından, Mövlası Zeyd ibn Hərisdən və Ali ibn Abu Talibdən başqa heç kəs tabi olmadı. Qalə Amr ibn Abəsə, ləmmə ətaytu Nəbiyyü sallallahu aleyhi və səlləm bi Məkkəti, qultu mə əntə. Amr ibn Abəsə radiyallahu anhu buyurur ki, nə zaman ki mən Məkkəyə Allah Rəsul sallallahu aleyhi və səlləmin yanına gəldim və ona dedim, sən nəsən? Qalə nəbi, dedi ki, mən nəbiyəm. Qultu və mə nəbi, dedim ki, nəbi nədir? Qalə ərsəni Allah, dedi ki, məni Allah göndərib. Qultu bi əyyi şeyin ərsələkə, dedim ki, səni nə ilə göndərib? Qalə bi silətəl ərhəm və kəsərəl əvsən və ən yəbudullahə lə yüşrik bihi şeyən. Dedi ki, məni silah ərhəm ilə, qohumlara yaxşılıq etməklə, bütləri sındırmaqla və Allaha heç bir şeyi şərik qoşmadan ibadət etməklə göndərib. Qultu mən mə'əkə alə həzə. Dedim ki, indi sənin yanında kim var? Qalə hür və abd. Dedi ki, qul və azad, azad və bir qul. Və mə'əhü yəvmə izin Əbu Bəkir və Biləl. O gün onun yanında Əbu Bəkir və Bilal vardı. Və həzə siğatu biddə'və İsləm. Və ədəvatul xas vəl-əm ləhu. Bu, İslam dəvətinin başlanğıcı idi və bütün xüsusi və ümumi hər kəs ona düşmənçilik edirdi, ona düşmən idi. Səmmə qad səhə ənhü sallallahu aleyhi və səlləm ənəhü qalə, bədə'ə l-İsləmi qaribən və səyəudu qaribən kəmə bədə'ə.
Necə ki, sonra Allah Rəsul sallallahu aleyhi ve sellemden sahih olarak bunu rəvayət olundu ki, Allah Rəsul sallallahu aleyhi ve sellem buyurdu ki, İslam qərib olarak başladı, yenə də öz qəribliyinə dönəcəkdir, qərib başladığı kimi. فَمَنْ تَأَمَّلَ هَذَا وَفَهِمَهُ زَالَتْ عَنْهُ شُبُحَاتِ الشَّيَاتِينِ الْإِنْسِ Kim bunu düşünərsə, bu haqda düşünərsə və fəhm edərsə, insanlardan olan şeytanların şübhələri ona təsir etməz, ondan qalxar. فَاسْبِرُوا يَا اِخْوَانِ Ey qardaşlarım, səbr edin. وَحْمَدُ اللَّهَ عَلَى مَا أَتَاكُمْ مِمَّا عَرْفَتَ اللَّهُ سُبْحَانَهُ Və Allahı tanımağınızdan dolayı, Allahın sizə onu tanımağınıza olan neymətindən dolayı Allaha həmd edin. وَمَا عَرْفَتُ حَقِّهُ عَلَى عَبْدِهِ عَلَى عِبَادِهِ Və Allahın qulları üzərində olan haqqını bilməyinizdən dolayı həmd edin. وَمَا عَرْفَتُ مِلَّاتِ أَبِيكُمْ إِبْرَاهِيمْ فِي هَذِهِ الزَّمَنِ اَلَّتَ أَكْسَرَ النَّاسِ مُنْكِرِ لَهَا Və atanız İbrahim'in dinini, xüsusilə bugünkü indiki zamanda atanız İbrahim'in dinini bilməyinizdən dolayı həmd edin. Hansı ki insanların əksəriyyəti onu inkar edir. وَأَدْرِعُوا إِلَى اللَّهِ أَنْ يَزِيدَكُمْ إِيمَانًا وَيَقِينًا وَعِلْمًا وَأَنْ يَسْبِتَ قُلُوبُكُمْ عَلَى دِينِهِ Və Allah'a yönəlin, Allah'a yalvarın. Nə üçün? Sizin imanınızı, yəqininizi və elminizi artırsın deyə və qəlblərinizi dini üzərində sabit etsin deyə. وَقُولُ كَمَا قَالَ صَالِحُونَ الَّذِينَ أَسْنَى اللَّهُ عَلَيْهِمْ فِي كِتَابِهِ رَبَّنَا لَا تُزِغْ قُلُوبَنَا بَعْدَ إِذْ هَدَيْتَنَا وَهَبْ لَنَا مِن لَّدُنكَ رَحْمَةً إِنَّكَ أَنتَ الْوَهَّابُ Və salihlərin dua etdiyi kimi dua edin, hansı ki Allah onları tərifləyir, öz kitabında onları tərifləyir. Onlar buyurdu ki, ey Rəbbimiz, qəlblərimizi, bizi hidayət etdikdən sonra qəlblərimizi çevirmə və bizi rəhmətinlə ruzləndir. Həqiqətən sən vəhhəbsən, əvəzsiz neymətlər bəxş edənsən. وَعَلَمُوا أَنَّ اللَّهَ سُبْحَانَهُ قَدْ جَعَلَ لِلْهِدَايَةِ وَالسَّبَاتِ أَسْبَابًا Bilin ki, Allah hidayəti və səbatı səbəblərə qılmışdır, səbəblərlə qılmışdır. Kəmə cəalə liddaləl və zeyğə əsbəbən, necə ki, zalaləti və qəlb xəstəliyini, xəstəliyi səbəblərə qılmışdır. Fəmin zəlikə ənnə Allahə Sübhənəhu ənzələl kitəb və ərsələl rəsul, liyubəyinə linnəsi mə ixtilafı fihi, kəmə qalə tealə. Və bunun səbəbi ilə də Allah Əzə və Cəllə kitabı nazil etmiş və rəsulu göndərmişdir ki, insanların arasında ixtilaf olduğu şeyi bəyan etsin. Necə ki, Allah Əzə və Cəllə buyurdu ki, وَمَا أَنْزَلْنَ عَلَيْكَ الْكِتَابَ إِلَّا لِتَبَيَّنَ لَهُمِ الَّذِي اِخْتَلَفُ ف۪يهِ وَحُودًا وَرَحْمَةٍ لِقَوْمٍ يُؤْمِنُونَ Allah Əzə və Cəllə buyurdu ki, biz kitabı sənə nazil etdik ki, insanlar arasında olan ixtilafları bəyan edəsən, hökm verəsən. Və möminlər üçün rəhmət olsun deyə. Fəbi inzəlil kitəb və irsəlil rəsul qəta'a uzur və əqamal hüccət. Kitabların nazil olması və rəsulların göndərilməsi ilə üzr qalxmış, üzr kəsilmiş və hüccət iqamı olmuşdur. Kəmə qalə tealə, ləəllə yəkunə linnəs aləllah hüccətən bə'də rəsul. İnsanlar arasında Allaha qarşı hüccət qalmasın deyə rəsulları göndərdik. Fələ təqfəlu ən tələbət təvhid və tə'ləmuhu və isti'məl kitəb Allah və icalətə fikr fihi. Təvhidi tələb etməkdən və onu öyrənməkdən qafil olmayın və Allahın kitabı ilə əməl edin, onun ətrafında fikirləşin, düşünün, təfəkkür edin. وَقَدْ سَمِعْتُمْ مِنْ كِتَابَ اللّٰهِ وَقَدْ سَمِعْتُمْ مِنْ كِتَابَ اللّٰهِ مَا ف۪يهِ عِبْرَتْ Siz Allah'ın kitabında bir çox ibrətlər gördünüz, eşittiniz. مِسْلِ قَوْلِهُمْ نَحْنُ مُوَحِّدُونَ نَعْلَمُ أَنَّ اللّٰهَ هُوَ النَّافِعُ وَالدَّارُ وَأَنَّ الْأَنْبِيَاءِ وَغَيْرُهُمْ لَا يَمْلِكُونَ نَفْعًا وَلَا دَرًّا لَكِنْ نُرِيدِ الشَّفَاعَةِ Misal üçün, siz onların bu sözünü eşittiniz. Biz müvahidlərik. Biz bilirik ki, Allahdan başqa nə bir zərər, nə də bir xeyir verən yoxdur. Həqiqətən, yalnız xeyir və zərər verən Allahdır. Nə bir peyğəmbər, nə də başqası, nə bir xeyrə, nə də bir zərərə malik deyirlər. Lakin biz onlardan şəfaət istəyirik. Biz onlardan şəfaət istəyirik. Və səmiətum mə bəyyən Allahə fi kitəbih fi cavabi həzə. Və siz Allahın kitabında bunun cavabını öyrəndiniz, eşittiniz. Və mə zəkərə əhli təfsir və əhlil əlim. Və təfsir və ilm əhlinin cavablarını öyrəndiniz.
eşittiniz. Ve semi'tum qawlul müşrikin, ve müşriklerin sözünü eşittiniz. Hansı sözünü? Eşşirk ibadetel evsen, ibadetel esnem. Şirk bütlere ibadettir. Ve emme salihune fele, salihlere ibadete geldikte ise bu şirk değil. Ve semi'tum qawluhum, la nuridu illa minallah, ve lakin nuridu bicahahum. Ve hemçinin bu sözlerini eşittiniz. Biz yalnız Allah'tan istəyirik. Allah'tan başka heç kəsdən istəməyirik. Lakin biz onların hürmətinə, onların dərəcəsiyle istəyirik. Ve semi'tum mâ zekarallah fi cevabı hâzə kullihi. Ve Allah'ın kitabında bütün bunların cevabını siz eşittiniz. Ve qad mennallâhe aleykum bi iqrari ulemâi müşrikine bi hâzə kullihi. Müşrik alimlerin özlerinin itiraf etmeleri, iqrar etmeleri Allah'ın size olan nimetidir, minnetidir. Semi'tum iqraruhum, siz onların bu itiraflarını eşittiniz. Enne hâze lezi yef'alu fî harameyn vel basra vel i'râq vel yemen. Enne hâze şirk billah ve eqarru lekum. Onların bu itirafını eşittiniz, hansı ki deyirlər ki, bugün harameyn'de, Basra'da, İraq'da, Yemen'de ettikleri, bu insanların ettikleri bunlar şirktir, Allah'a karşı şirktir. Onlar bunu sizin için iqrar edirlər. Enne hâze dinin lezi yensuruna ehlehu ve yaz'umuna ennehum sevdal a'azam eqar lakum enne dinin huva şirk. Həqiqətən onların dini, hansı ki bu özleri onlara yardım edirlər, onların əhlinə yardım edirlər ve zənn edirlər ki, iddia edirlər ki, o əzəmətli qalatı onlardır. Onlar iqrar edirlər ki, onların dini nədir? Şirkdir. Bəziləri dedi ki, şirk din deyil. Müşriklərin alimləri belə onu şirki din adlandırır. Və əqarru ləkum əydan. Onlar həmçinin iqrar edirlər, sizin üçün iqrar edirlər. Ənnət təvhidi ləzi yəsquna fi itfa'hi və fi qatələ əhlihi və həbisəhum ənnəhu dinilləh və rəsuli. Onlar həmçinin iqrar edirlər ki, o təvhid, həqiqədən təvhid hansı ki onu söndürməyə çalışırlar və onun əhlini qətl edirlər və həbs edirlər. O Allah və Rəsulun dinidir. Və həzə iqrarı minhum alə ənfusihum. Bu, onların öz nəfslərindən, özlərindən etirafıdır. Onların öz nəfslərinin etirafıdır. Min əəzəmi əyətilləh və min əəzəmi ni'məllah aleykum. Bu, sizə Allahın ən əzəmətli ayələri və asrı olan Allahın ən böyük nimətidir. Və lə yəbqə şübhət məə həzə illə lil qalbil meyyid. Bundan sonra meyyit ölü olan qəlbdən başqa heç bir kəsdə şübhə qalmaz, heç bir qəlbdə şübhə qalmaz. Əlləzi təbə Allah aleyhi və zəlikə ləhi lətəfihi. Hansı ki Allah o qəlbi möhürləmişdir və onun heç bir çarəsi yoxdur. Və ləkinnəhum yücadilunakum əl-yəvmə bi şübhəti vahidət. Lakin onlar bugün sizinlə yalnız bir şübhə ilə mücadilə edirlər. Və zəlikə ənnəhum yəqulun. Bu, odur ki onlar deyirlər: Kullu haza haqqun. Neşhedu annahu dinillah ve rasuli illa takfir ve qital. Onlar deyirlər ki bütün bunlar haqqdır. Şahidçilik edirik ki, şahadət edirik ki bu Allahın və onun rəsulunun dinidir. Lakin təkfir və qitaldan başqa. Yəni eyni bugünkülərin dediyi kimi. Bugünkü cəhmi dəvətçilərin dediyi kimi, hansı ki deyirlər ki bəli bu şirkdir, onların etdiyi şirkdir, bu dedikləriniz hamısı haqqdır. Doğrudur, ancaq təkfir. Təkfir olmaz. Təkfir bizim işimiz deyil. Eyni şey Şeyx Muhammed İbn Abdülvahab Rahimahullahın zamanındakı cəhmilərin dəvətidir. Nə deyirlər? Kullu həzə haqqun. Nəşhədu ənnəhu dinilləh və rəsuli. Bütün bunlar haqqdır. Şahidçilik edir ki, bu Allahın və Rəsulunun dinidir. İllə təkfir, yalnız təkfirdən başqa. Və ləəcib, mimmən yəxfə aleyhi cevabı həzə. Bunun cavabı gizli qalan kəsin halı təəccüblüdür. Təəccüblüdür ki, bu kəsə ki, bütün bunlar bunun cavabı gizlidir. İzə əqarru ənnə həzə dinilləh və rəsulü və keyfə lə yüqfəri mən ənkərəhu. Əgər onlar iqrar edirlərsə ki, bu Allah və Rəsulunun dinidir, onu inkar edən necə təkfir olunmasın? Və qətələ min əmrə bihi, mən əmrə bihi və həbisəhum. Keyfə lə yüqfəri mən əmrə bi həbisəhum. Və onu əmr edənlər, tövhidi, Allah və Rəsulun dinini əmr edənləri həbs edirlər. Necə ola bilər ki, onu həbs edənlər təkfir olunmasın? Keyfə lə yüqfəru mən cəə ilə əhli şirk. Necə ola bilər ki, şirk əhli ilə birlikdə gələnlər təkfir olunmasın? Və yəxussuhum alə qatələl müvahidin və əxəzə məlihum. Keyfə lə yüqfər.
Onlar müvahhidləri qətl etməyə təşviq edirlər. Onların malını götürürlər. Onlar necə təkfir olunmasın? Və həzə yaşadu ənə həzə ləzi yəhəssə aleyhi ənə Rasulillahi sallallahu aleyhi ve sellem ənkərəhu və nəhə anhu. Hansı ki, ona edirlər. Onlar o şahiddir ki, o təşviq etdiyi, üzərinə təşviq etdiyi kəs özü şahiddir ki, bu Allah Rasulü sallallahu aleyhi ve sellem bunu inkar etmişdir və onu nəhy etmişdir. Və səmməhu şirki billəh və onu Allaha şirk adlandırmışdır. Və yaşadu ənə həzə ləzi yəbğuduhu və yəbğudu əhləhu. وَيَأْمُرُ الْمُشْرِكِينَ بِالْقِتَالِهِمْ وَهُوَ دِينُ اللَّهِ وَرَسُولُهُ فَعَلِمُوا أَنَّ أَدِلَّةَ عَلَى تَكْفِيرِ الْمُسْلِمِ صَالِحٌ إِذَا أَشْرَكَ بِاللَّهِ أَوْ صَارَ مَعَ مُشْرِكٍ عَلَى مُوَحِّدٍ وَلَوْ لَمْ يُشْرِكْ أَكْثَرَ مِنْ أَنْ تَحْصَرَ مِنْ كَلَامِ اللَّهِ وَكَلَامِ رَسُولِ اللَّهِ وَكَلَامِ أَهْلِ الْعِلْمِ بِلْكِ بُتُونُ دَلِيلَاتٍ بِيرْشُخْ دَلِيلَاتٍ صَالِحٌ بِالْمُسْلِمَانِ تَكْفِيرِ حَقِّنْدَا دَلِيلَاتٌ مَوْجُودٌ Hansı ki, Allaha şirk qoşarsa və ya şirk qoşmadığı halda bir müvahid müşriklərlə bir yerdə olarsa, onların tərəfində olarsa, özü şirk qoşmadığı halda, Allahın kitabında, Rəsulun sünnətində və alimlərin kəlamlarında onun təkfir haqqında kifayət qədər dəlillər mövcuddur. Və ənə əzkuru ləkum əyətim minəl kitəb, min kitəb əcmə'u əhlil ilim alə təfsirihə. Mən sizə Allahın kitabından ayələr zikr edirəm, hansı ki, alimlər onun təfsirində icma ediblər. Və ənə fəhə fi muslimin və bu müsəlmanlar haqqındadır. Və ənə mən fəalə zəlikə fəhvə kafir fi əyyi zəmən kənə qalə ta'alə. Hansı ki, kim bunu edərsə, kim bu əməli edərsə, o hansı zamanda olur olsun, o kafirdir. Necə ki, Allah Ta'ala buyurur ki, Mən kəfərə billəhə min bə'də imanihi illə mən ukrihə və qalbuhu mütmə'inə bil iman. Qəlbi imanla dolu olduğu halda, küfr edənlər istisna olmaqla kim iman gətirdikdən sonra küfr edərsə və ilə əxiril əyət və ayətin sonu və fihə zəlikə bi ənəhum istihabbul həyatı dünyə aləl əxirət. Allah Azərə Cələ buyurdu ki, bu onların dünya həyatını ahirətə üstün tutmalarıdır. فإذا كان علماء ذكروا أنها نزلت في صحابة لما فتنهم أهل المكة عالمler zikr ettiler ki bu ayeler kim için nazil olup sahabeler hakkında nazil olup hansı ki Mekke ehlinin fitnesine maruz kalmışlar ve zekara en sahabi iza takallama bi kalam eşşirk bi lisanihi ma'a bagdahu zalika وَعَدَاوَةُ أَهْلُهُ لَكُنْ خَوْفًا مِنْهُمْ أَنَّهُ كَافِرْ بَعْدَ اِيمَانُهُ Və zikr etdilər ki, sahabə olsa belə, kim bir şirk kəlmə söyləyərsə, dili ilə bir şirk kəlmə deyərsə, hətta o kəlməyə buğz etsə, onun əhlinə düşmənçilik etsə belə, lakin qorxaraq deyərsə, o kafirdir, imandan sonra kafir olmuşdur. وَكَيْفَ بِمُوَحِّدٍ فِي زَمَانِنَا Və bizim zamanımızda olanlar necə olsun? فأنتم وفقكم الله siz Allah sizi müvəffəq etsin təəmmülü hazihi ayət bu ayələr haqqında düşünün və təəmmülü men nazalet fihi kimin haqqında nazil olduğunu düşünün və təəmmülü icma'ul ulema ala tafsirha və alimlərin onun təfsir haqqında olan icmasını düşünün və təəmmülü ma cara baynana və bayna ada Allah və bizimlə Allahın düşmənləri arasında olanı düşünün Nətlubuhum da'iman liruju'i ila kitabihim, kutubihim, allati bi'aydihim. Biz daim onları öz kitablarına qayıtmağı tələb edirik. Hansı ki, o kitablar onların əllərindədir. Fi məsələti təkfir və qital, təkfir və qital haqqında olan məsələdə öz kitablarına qayıtmağı tələb edirik. Fələ yəcibunənə illə biş şəkavi əndə şüyux. Bizə yalnız şeyxlərinin etirazlarından başqa bir şeylə cavab vermirlər. Və əmsəlihum, və Allah əsəlu, ən yuvaffiqukum. لدينه قيم ويرزقكم الثبات عليه السلام عليكم ورحمة الله وبركاته Allah'tan istəyirəm ki sizi öz qeyyim dinlə müvəffəq etsin və sizi səbatla rızıqlandırsın قال ايضا رحمه الله تعالى محمد ابن الوهاب رحمه الله həmçinin buyurdu ki zəkərə mə fihi qissətə Amr ibn Əbəsə min el-fəvaid Amr ibn Əbəsənin qissəsində olan faydaları zikr etdi. Əvvəl, birinci, kune əşşirk yu'rafi qəbəhəhu bil fitrət.
şirkin, qəbih olduğu, çirkin olduğu fitrətlə bilinir. لِقَوْلِهُ كُنْتُ عَزُنُّ النَّاسِ لَيْسُ عَلَى شَيْءٍ وَهُمْ يَعْبُدُونَ الْاَوْسَانِ Hansı ki, Amr İbn Abbas'a deyir ki, mən cahiliyə zamanı, cahiliyə zamanında zənn edirdim ki, insanlar, yəni nə dedilər, heç bir şey zəndə deyillər, batıl zəndədirlər. Onlar bütlərə ibadət edirlər. Deməli, bu nədir? Şirkin fitrətən bilinməsi. Çünki Amr İbn Abbas'a cahiliyə zamanında belə onların bütə ibadət etməsini heç bir şey üzərində olmaq adlandırırdı. Əs-səniyyəti, əl-hərsu alə tələbul ilm, ilm tələbəsində olan hərislik, ilm tələb etməyə hərislik. Li-ənəhu səbəbul xeyr, çünki o xeyrin səbəbidir. Və fəssərə bihi qoyluhu tealə, Allah Teala bunu belə təfsir edir. Və ləv aləm Allahü fihim xeyran, lə-əsməhum. Əgər Allah onlarda xeyir görsəydi, onları işitdirərdi. Ənfal surası 23-cü ayədə. Yəni, Allah onları eşitdirməyibsə, deməli onlarda xeyir olmayıb. Bu, elm tələbəsini, elm tələb etmək olan nədir? Hərislikdir, təşviqdir. Allah Azza və Cəllənin elm tələb etmək olan təşviqidir. Liqavlihu, fəsəmiqtə ənə raculən bi Məkkəti yaxbiru əxbəran. Hansı ki, Amr ibn Abbasanın bu sözü ki, səmiqtə, mən eşitdim ki, bir kişi Məkkədə xəbərlər verir. Və qədəətü alə rəhələti və vəcəttuhu. Hətta daxaltu aleyhi və onu minimə minib getdim, onu tapdım və onun yanına daxil oldum. Əs-səlisətu qawluhu fəqultu lahu mə əntə. Üçüncü fayda bu söz ki, Amr ibn Abbas'a deyir ki, mən o da dedim ki, sən nəsən? Qala ən-nəbi, dedi ki, nəbi, mən nəbiyəm. Qultu və mə nəbi, dedim ki, nəbi nədir? Qala ərsəni Allah Əzzə və Cəllə, dedi ki, məni Allah Əzzə və Cəllə göndərib. Fəhəzihi məsələti hiyə əslul ulumu kullihə. Bu məsələ bütün elmlərin əslidir. Fəhiyə fəhmul qalb, fəhmən cəyidən, ənnəllah ərsələ iləyikə rəsulən, fəizə ərəftəhə, hənə aleykə mə bə'dəhə. Əgər qalb bunu gözəl şəkildə fəhm edərsə, bunu yaxşı bir şəkildə fəhm edərsə ki, Allah rəsulunu sənə nə üçün göndərib, Əgər sən bunu fəhm etsən, bunu başa düşsən, bundan sonraki şeylər sənə asan da olar, adi olar. Həqiqətən belədir, qardaşlar. Bütün məsələlərin başı Lə iləhə illallah kəlməsindədir. Hansı ki, bir qardaşımız daimə dediyi şeydə, hər hansı bir şeydə, istər şəfaət məsələsində, istər dua məsələsində, istər mühakimə məsələsində, digər məsələlərdə nə problem olsa, qardaşımızın gözəl bir sözü var, deyir ki, hamısının başı Lə iləhə illallahdadır. İnsanlar Lə iləhə illallahı doğru düzgün başa düşmədiyi müddətcə, Rəsulun nə üçün gəldiyini doğru düzgün başa düşmədiyi müddətcə bu məsələləri başa düşməyəcəklər. Bu məsələlər həmişə onlara qaranlıq qılacaq. Ər-rabi'u dördüncü qoyluhu bə əyyi şeyin ərsələkə. Dedim ki, səni nə ilə göndərib? Qalə bi kəzə və kəzə və həzihi tədəvvəhə mə qabləhə bi feyl. Bu sənədir, filan şeylə, filan şeylə, bu sənədir. Bu, bir şey etməzdən qabaq onu açıqlamaqdır. Əl-xamisatu 5-ci qovluhu bisilətəl ərhəm və kəsərəl əvsən və ən yəbudullaha lə yuşiq bihi şeyən. Allah Rəsul sallallahu aleyhi və sələm buyurdu ki, məni silay ərhəmlə, qohumluq əlaqələrini qorumaqla, bütləri sındırmaqla və Allah heç bir şeyi şərq qoşmadan ibadə etməklə göndərildi, əmr edib. Allah mənə bunu əmr edib. Əl-əvvəl haqqul xalqi və səni haqqul xaliq. Birinci məxluqun haqqı, ikinci xaliqin, Allahın haqqı. Zəkərə həzihə mə'ə həzihə təfsiri siyasəti dəvat və rəfiq bihi. Bu siyasətin, nədir? Dəvətin siyasətidir. Allah Rəsul sallallahu aleyhi və səlləmin birinci xaliqin haqqını, yəni birinci qulların haqqını, məxluqun haqqını, Sonra Xaliqin Allahın haqqını zikr etməsi nədir? Qəlblərə yol tapmaq üçün, qəlbləri qazanmaq üçün dəvətin siyasəsidir. Hansı ki, müşriklər o zaman, müşriklər həm Məkkə müşrikləri, həm Mədinədə olanlar qohumluq əlaqələrinə çox şiddətli fikir verirdilər. Qohumluq əlaqələrini çox güclü qoruyub saxlayırdılar. Hətta bir nəfər üçün onlar bir nəsil qarşı-qarşıya gəlirdi, vuruşurdu, düşmən olurdu. Həmzə radiyallahu anhu müşrik olduğu zaman belə eşidir ki, ovdan qayıdanda eşidir ki, Əbu Cəhil
Allah Resulü sallallahu aleyhi ve sellem söyüb təhqir edib. Ne edir? Gəlir o böyükdə Əbu Cəhli qəbiləsinin, Qureyşin o böyük, böyüklərindən biri olan Qureyşin böyüğünü Əbu Cəhli vurur, onun başını yarır və İslamı qəbul edir. Və bu dəvətin siyasəti idi ki, Allah Resulü sallallahu aleyhi ve sellem birinci nədən başladı? İnsanların ən çox önəm verdiyi şeydən və bu dəvətdə caizdir. Məsələn, bir adam valideynlərini həddən çox sevir, onlara yaxşılıq edir, onlara gecə-gündüz qayğı göstərir və gəlib sənə deyirsə ki, İslam nədir? Sən ilk əvvəl ona belə deməyin caizdir. İslam valideynlərə yaxşılıq etməkdir. İslam valideynlərin qayğısına qalmaqdır. Sənin bununla başlamağın caizdir ki, onun qəlbinə yol tapasın. Və yaxud bir kəs övladlarını çox sevirsə, sənə ona övlad sevgisindən başlamağın deməyin ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem övladlarını sevərdi, nəvələrini öpərdi, qoxlayardı. Ki, onun qəlbinə, onun axtardığı şeyi orada tapsın. Ona lazım olan, ona axtardığı şeyi ona tapsın, bununla qəlbinə yatışsın. Yəni, insanların qəlbini qazanmaq nədir? Əvvəldir. Və yaxud bir kəs halallara, haramlara ciddi fikir verəndirsə, ancaq tövhidi yoxdursa, sən ona İslamın halal və haramından, halal və harama necə diqqət etdiyindən bəhs edə bilərsən. Yəni, bu caizdir. Əs-sədisi, altıncı, Hüsn-ü fəhmi Umar. Amr, Amrın fəhminin yaxşılığı, gözəlliyi. Liqoluhum, mən məəkə alə həzə. Hansı ki, o dedi ki, indi sənin yanında kim var? Qovlu hur və abd. Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki, hür və azad, azad və kölə. Yəni, onun soruşmasının səbəbi nə idi? Amr ibn Abbas ona görə soruşur ki, baxsın bu dinə qəbul edənlər kimlərdir? Əgər bu dini yalnız zəngin olanlar qəbul edirlərsə, demək ki, bu din zənginləri özünə cəlb edən bir dindir, hansı ki, burada zənginlərin bir marağı var. Yəni, bu Allah Resulü zənginləri özünə çağırırsa, ya onlar ya kral olmaq istəyir, ya zəngin olmaq istəyir, ya da zənginlər birləşərək yenə də yoxsulların üzərində hökmranlığını qüvvətləndirmək istəyir. Bu din budur. Yox, əgər yalnız yoxsulların qəbul etdiyi bir dindirsə, onda yoxsulların burada umduğu bir şey var. Yoxsullara bir nə var? Ümid var, yoxsullara bir şirinlikləşdirmə var ki, bura yalnız yoxsullar qəbul edir. Ona görə həm bir zəngin, azad olan birinin, həm də kölə olan birinin bu dini qəbul etməsi Amr ibn Abbasa nə elədi? Soruşdu. Hər ikisini gördükdən sonra hər ikisi var nə dedi? Mən sənin dininə tabiyəm. Mən sənin dininə tabiyəm. Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, sən indi gücü yetirə bilməzsən, indi biz zəifik, sən qayıt. Nə zaman ki mənim xəbərim sənə gələr və gələrsən yanıma. Və bu uzun hədisdir. İnşallah bunu zikr etməyək. Vallahu aləm. Subhanakallahumma bihamdik, əşhədu an la ilaha illa ent, əstəğfiruka və etubu ilayk.